Azərbaycan Respublikasının səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti əməkdaşlarının peşə bayramı rayon üzrə hakimiyyətinin təşkilatçılığı, dövlət xidməti rayon şöbəsi əməkdaşlarının, hüquq mühafizə və ədliyyə orqanları rəhbərlərinin, ictimaiyyət nümayəndələrinin iştirakı ilə şəhər bələdiyyəsinin iclas salında qeyd edilib. Tədbiri giriş sözü ilə açan səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti Bərdə rayon şöbəsinin rəisi mayor Elbrus Bağırov dövlət xidmətinin keçdiyi qısa yoldan və Bərdə şöbəsinin fəaliyyətindən danışıb. Daha sonra çıxış edən Bərdə rayon icra hakimiyyəti başçısının birinci müavini Vahid Qarayev, dövlət xidmətinin rayon şöbəsi əməkdaşlarının timsalında səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin bütün şəxsi heyətini peşə bayramı münasibəti ilə təbrik edib, onlara dövlətə, orduya, xalqa xidmətdə yeni-yeni uğurlar arzulayıb. Digər çıxış edənlər xidmət əməkdaşlarını təbrik edib, onlara xidmətlərində uğurlar arzulayıblar. Tədbirin sonunda şöbənin bir neçə əməkdaşı rayon üzrə hakimiyyəti başçısının fəxri fərmanı ilə təltif ediliblər. Elvin Qudrətov, Loğman İsmayılov, Dünya TV.